Salam dəyərli izləyicilər, bugün sizlər üçün çox dadlı və çox da asan hazırlanan Snickers peçeniyaları hazırlayacağım. Gəlin başlayaq. Yoğurma qabına 120 qram yumşalmış kərə yağı, 6 xörək qaşığı şəkər pudrası, şəkər tozu ilə də əvəz etmək olar. 2 ədəd yumurta, 1 xörək qaşığı kraxmal, qarğıdalı və ya kartof fərq etməz və 1 çay qaşığı qabartma tozu əlavə edib biraz qarışdırıram. Sonra üzərinə 320 qram unu hissə-hissə əlavə edirəm. Unun növündən asılı olaraq sizdə bu miqdar dəyişə bilər. Ola bilsin ki, biraz az və ya biraz çox lazım olar. Dəzgahın üzərində yoğurmağa davam edirəm. Yumuşaq bir xəmir alınmalıdır. Xəmiri streçə büküb yarım saatlıq buzluğa qoyuram. Yarım saatdan sonra xəmiri çıxarıb 4-5 mm qalınlığında yayıram. Diametri 4 cm olan yumru forma ilə kəsirəm. Xəmirin artıqlarını yığıram, onları yoğurub yenidən istifadə edəcəm. Peçeniyaları yağlı kağız sərdiyim listə düzürəm və 180 dərəcəli sobanın alt üst rejimində təqribən 20 dəqiqə bişirirəm. Peçeniyalar hazırdır. Altı biraz qızarmalı, üzəri isə ağ qalmalıdır. Peçeniyalar tam soyduqdan sonra üzərinə bişmiş qatılaşdırılmış süd çəkirəm. Qatılaşdırılmış südün üzərinə bolluca yer fındığı düzürəm. Sonda əritdiyim yarım plitka tünd şokoladla üzərini bəzəyirəm. Peçeniyalar yeyilməyə hazırdır. Siz də hazırlayın, çox bəyənəcəksiniz. Nuş olsun. İzlədiyiniz üçün təşəkkür edirəm.